Torpaqlarımızın azadlığı uğrunda canını fəda edən, son damla qanına qədər vuruşan qəhrəmanlarımızdan biri də şəhid leytinant Elcan Məmmədovdur. O, 1989-cu ildə Azərbaycanın dilbər göşələrindən biri olan Tərtər rayonunda anadan olub. Onu döyüşdən döyüşə aparan Ali Baş Komandanın irəli əmri və doğma torpaqlarımızı azad görmək eşqi idi. Ayın 26-sı saat 2 idi, 3 idi. Atası yola saldı, getdi. Yolda atasına deyirdi ki, ata, bu gecə hücum başlayır bizdən. Bu dəfə erməni bizim o qədər gözəl texnikamız, o qədər gözəl ordumuz var ki, erməni daha qələt eləyir, bir addım bizə tərəf gələ bilməz. Səhər danışdım, səhər 27-si tezdən indi 8-in yarısı idi, 7-nin yarısı yox. Gördüm, qorxurduq ona zəng eləməyə ki, birdən zəng eləyirəm, telefon işığı yanar, erməni görər. Gördüm, WhatsApp-dadır, tez yazdım, dedim, yazdım ki, səs attım ki, ana qurban. Necəsin, dedi, ana yaxşıyam, məndən narahat olma. Dedim, ana qurban, mən sənə səs ata bilmirəm, yəni biz qorxuruq da, sən imkan olduqca bizə səs at. Dedi, ana, narahat olma, hər bir dəqiqədən bir sənə səs atacam. Atacağı səs oldu mən ondan sonra. Qəhrəmanımız elə müharibənin ilk günlərində, Suqovuşan istiqamətində gedən qızğın döyüşlərdə qəhrəmancasına şəhid olur. Ondan geriyə iki gözü yaşlı balası Ayan və Ramal bizlərə əmanət qaldı. Atam bizə yaxşı ata olub. İstəyərdim yenə atam olsun yanımda. Atama istədiyimizi alırdı. Həm də istədiyimizi demirdi. Atam bizim ürəyimizdə oxuyurdu, gələndə alırdı. Evlərində ayrılmış Elcan Gürşəsi var ki, qəhrəmanımızın şəhadətinə ucaldıqdan sonra üzərindən çıxan əşyaları, əskər paltarları və şəkilləri bu qəhrəmanlıq gürşəsini bəzəyir. Şəhidimizin ailəsi indi ona ayrılmış bu gürşə ilə təsəlli tapır. Dünyadan bir xəbər bu körpələr isə hər gün yatmadan öncə ata, gecən xeyrə qalsın, Allah səni qorusun deyərək qəhrəman atasının soyuq şəkillərinə sarılaraq yuxuya gedirlər. 26-27-sində keçən gecə mənə yazdı ki, ömrüm oğlumla qızıma deyə artıq ataları ilə fəxr edə bilərlər. Mən mesajı oxudum, ağladım, yazdım ki, niyə ilə deyirsən, mən ölürəm axı. Yazdı ki, necə deyirəm, döyüşçü övladları da fəxrləsin ataları ilə. Hər o güllə səsi cübb eləyəndə öz-özümə düşünürdüm ki, Allahım, görən kimin evin işığı söndü? Allahım, görən hansı ailə başsız, hansı ata uşaqsız qaldı? Amma hər şeydən xəbərsiz o mənimiş. Heç bir şeydən xəbərim yox. Qəhrəmanımız Azərbaycan Respublikasının prezidentinin sərəncamına əsasən ölümündən sonra Suqovuşanın işğaldan azad edilməsinə görə ordeni və vətən uğrunda medalı ilə təltif edilib. Torpaqlarımızın azadlığı uğrunda bir an belə düşünmədən canından keçən şəhid leytinant Elcan Məmmədov kimi qəhrəmanlarımızın şücaəti nəticəsində bizlər bugün 30 illik yurt yuvalarımıza geri dönürük. Bizlərə halal et şəhidim. Kəmalət Əyərqızı, Orxan Elxanlı, Səs TV.